Xəzər rayonu Binə qəsəbəsi sakini olan bir nəfər Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzinə məlumat verərək yaşadığı evdən 3750 manat nişan üzüyü və bir ədəd vətən müharibəsində iştirak etdiyi üçün ona dövlət tərəfindən verilən Xocavəndin azad olunmasına görə medalının uğurlandığını bildirib. Məlumat daxil olan kimi Xəzər rayon polis idarəsinin 3-cü polis bölməsinin əməkdaşları tərəfindən dərhal hadisəni törədən şəxsin axtarışlarına başlanılıb. Həyata keçirilən təxirəsalınmaz əməliyyat axtarış tədbiri nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən paytaxt sakini əvvəllər də dəfələrlə məhkum olunmuş Rəşad Əliyev saxlanılıb. Onun Binə qəsəbəsində yaşadığı və baxış zamanı oğurladığı pul vəsaitləri və digər əşyalar aşkar olunaraq polis əməkdaşları tərəfindən götürülüb və sahibinə qaytarılıb. Rəşad Əliyev ifadəsində etdiyi hadisəni etiraf edib. Faktla bağlı 3-cü polis bölməsində toplanan materiallar Xəzər rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Onun qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə ərazi polis orqanlarına və ya Xəzər rayon polis idarəsinin 3-cü polis bölməsinə məlumat verə bilərlər.